2020-ci ilin 22 oktyabrında Azərbaycanın milli qəhrəmanı Polkovnik Şükür Həmidov şəhid olub. O, 2016-cı ilin aprel döyüşlərində Cəbrayıl istiqamətində yerləşən Lələtəpə strateji nöqtəsinin alınması zamanı da fərqlənib və milli qəhrəman adına layiq görülüb. Polkovnik rütbəsi isə vaxtından əvvəl Səngərdə ona təqdim edilib. Vətən müharibəsində Cəbrayıl Füzuli və Qubadlıda gedən döyüşlərdə savaşıb. O, doğulduğu və 18 yaşında didərgin düşdüyü Qubadlıda şəhid olub. 2-ci ordu korpusunun komandir müavini olan Şükür Həmidov cənub istiqamətində aparılan döyüşləri idarə edənlərdən biri idi. O, 2-ci Fəxri xiyabanda dəfn edilib. Həmidov Zəfər ordeni və Füzuli, Cəbrayıl və Qubadlı rayonlarının azad edilməsinə görə medalları ilə təltif edilib. Oxuduğu mahnı ilə dillərə dastan olan Dövlət Sərhəd Xidmətinin giziri Xudayar Yusifzadə də oktyabrın 22-sində şəhid olub. O, Cəbrayıl və Zəngilanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Gizirimiz Zəngilanın Ağbənd kəndində şəhidlik zirvəsini ucalıb və Bərdənin şəhidlər xiyabanında dəfn olunub. Xudayar Yusifzadə ölümündən sonra vətən uğrunda medalı, Azərbaycan bayrağı ordeni və Zəngilanın azad olunmasına görə medalı ilə təltif olunub.